Bir günler biz gitti galip ölçü oldu. Biz gitti dövüştük, uttuk geldik. Onun için gelmemiştik biz devleti tebrik eləyək. Bizi bir günler bu vəziyyətə salan, birinci günü bu sözleri değiştirmeye vaadar eləyən icra başçılarıdır. Yəqin ki biz bir günler bizə baxsaydılar, bizə kömək edib. Bizə baxsa demək, o deyək bizə cimizə pul qoysunlar, bizə yemək alıb versinlər, yiyicisinlər, yatıcısınlar yox. İşlə təmin eləsələr, bir günlər ailəmizi dolandırmağa maddi cəhətimizi bizim şərait yaratsalar, bugünkü günü gəlib biz burada çıxıb bu vəziyyəti yaranmaq yəqin ki. Ötən gün Sabirabad rayon Qalaqayın kənd sakini olan 2-ci Qarabağ müharibəsi qazisi Elvin Cəfərov sözü gedən rayon icra hakimiyyəti qarşısında özünü yandıraraq intihara cəhd edib. Onu xəstəxanaya gətirən digər Qarabağ qazisi Elvin Cəfərovun intihar səbəblərindən danışıb. Danışır ki, Elvin Cəfərov ona zəng vuraraq icra başçısına dəfələrlə müraciət etsə də onu qəbul etmədiyi üçün intihar edəcəyini deyib. O, həmçinin Qarabağ qazilərinin iş tapa bilmədiklərini, maddi vəziyyətlərinin yaxşı olmadığını bildirir. Təfərrüatlar video reportajda. Elvin bəyi siz gətirmişsiniz. Bəli. Son dəfə sizə zəy vurub. Bəli. Onun problemləri nə idi? Bax, bir onun problemləri danışdığı kimi qardaş, yaşam problemləri, çətinlikdir. Dolanışıq yox, ondan sonra evində bir insanın ki biri evində balasının üzünə gedib baxa bilməyəcək qədər utanc olarsa, əgər o üzünə nə eləməlidir? Əlbəttə ki, özünə intihar eləməlidir. Yəni, bir mən də ailəliyəm, mən də özüm Qarabağ qazisiyəm, Elvin döyüş yoldaşı olmuş. Mən valla utanıram bizi danışmağa, nə mənə də utanıram. Çünki yəni, bir yer qoymayıblar ki, bizlərə ağzından bir sözümüzü deyək, haqqımızı tələb eləyək. Haqqımız nədir ki, biz villa istəmirik, ev istəmirik, başqa şeylər istəmirik. Sadəcə biz yaşamaq istəyirik, ailə uşaq yanında utanmaq istəmirik. Yəni bir gün Elvin gəlib burada yıxılıb yatmağı, yəni şeydən deyil, yəni arsızlıqdan çıxmasının, ondan sonra belə pis mənada başa düşməyə gün. Bir gün imkansızlıqdandır. Mənə zəng vurdu, dedi ki, mən özümə qəsd eləyəcəm. Dedim, niyə? Dedi, mən icra başçısı qəbul eləmir, neçə dəfələrlə qəbuluna getmişəm, qəbul eləmədiyinə görə. Mən balalarım üzünə baxa bilmirəm, ondan sonra, yəni donana bilmirəm, azından məni heç olmasa çağırıb bir, yəni dəstək olmur ki, heç olmasa bir insanın bir mənəvi dəstək lazım idi ki, o da o başa düşərdi. Azından heç olmasa vaxt qazandırardı ki, o bugünkü günü bugünə düşməz. Bugünkü günü bizim icra başçımız, Sabirabad rayonunun icra başçısı, yəni fikirləşsin ki, bir gün bu olubsa, sabah mən də ola bilərəm, ofisi də ola bilər. Yəni bizə kömək lazım, biz dövlət başçımızdan kömək istəyirik. Bu dəfələrlə olan bir şey olub, bu biz tək bizim rayon deyil, başqa-başqa rayonlarda da var. Bu bizdə də ki, ged-gedə artır yəni belə bir şeylər. Mən yəni yenə də heç kimə kömək yəni diləyirik, bizə kömək eləyən yoxdur. Biz dövlət başçımızdan xahiş edirik, artıq dərəcədə bizlərə kömək olsunlar, bizlərə iş yeri versinlər, biz iş üçün gedirik. Azıza bizə gör nə vəziyyətdir ki, bizə yaşıllaşdırmanın işi nədir ki, onu bizə vermirlər. Yəni bizə gedir yaşıllaşdırmada, hansı ki elə bir insanlar var ki, istəyir icra, istəyir başqa-başqa qurumların qohum ağrəbələri var ki, o kartı cibinə alıb qoyub 200 neçə manat maaş alır, evində oturub, hansı ki o yaşıllaşdırmada olsun, yaxud başqa-başqa işlərdə olsun, bir dənəsində görünmürlər, evdə olurlar. Amma biz bir günləri gedib orada işləyə-işləyə, yəni işləmək istəyəsə ki, evi yoxdur, gedək balamıza, ailəmizə, uşağımıza. Yəni çörək yeri qazanıb, heç olmasa kiməsə məhtac olmayıb. Bir günlə onu da vermirlər bizə. Yəni deyiləsə söz çoxdur. O şey siz nə deyirəm, yəni adam nə deyəsən hamı göz qabağındadır. Qazilərimizlə, şəhid ailələrimizlə, veteranlarımızlə. Yəni çətinliyimiz bizi başa düşməməzliyidir. Bizi anlamırlar, bizi başa düşmürlər, bizi devlətə qarşı qaldırırlar, bizi devlətə qarşı çevriliş eləməyə qaldırırlar. Onu deyilən icra başçılarıdır, yerli icra nümayəndələrdir. Ondan sonra başqa-başqa qurumlardır ki, qalxın dövlət çevrilişi olsun. Niyə görə olmalıdır? Bir günləri biz getdik qalib ölkə olduq, biz getdik döyüşdük, utduq gəldik. Onun üçün gəlməmişdik biz devləti çevriliş eləyək. Bizi bir günlər bu vəziyyətə salan, bugünkü günü bu sözləri deyizdirməyə vaadar eləyən icra başçılarıdır. Yəqin ki, biz bir günlər bizə baxsaydılar, bizə kömək edib. Bizə baxsa demək, o deyək, bizə cimizə pul qoysunlar, bizə yemək alıb versinlər, yiyicisindən, yatıcısından yox. İşlə təmin eləsələr, bir günlər ailəmizi dolandırmağa maddi cəhətimizi bizim şərait yaratsalar, bugünkü günü gəlib biz burada çıxıb bu vəziyyəti yaranmaq yəqin ki. Elvinin vəziyyəti heç yaxşı deyil. Heç yaxşı deyil. Yəni biz də Allaha əlimizi uzadıb deyirik ki, yəni kömək olsun. Hansı hissələri yanıbdır? Baş hissəsindən qurşağacan, yəni qarın nahiyəsindən tamamilə yanıb. Neçənci dərəcəli yanıq demədilər onu? Vallahi ikinci dərəcəli. 3B. Həkim 3B dedi. Biz onu Sabirabaddan gətirincəndə bura ağır idi. İndinin özündə də ağırdır. Biz yəni doyulur ki, sabaha yaxşı olsun. Görək inşallah yaxşı olsa yəqin ki
biz de sevinirik, sizler de sevinirsiniz mənimle baş etkilerini. Hamımızın kardeşliği, hamımızın qəhrəmanlığı, Maqulu adlı Elvin de döyüşür, əziyyəti çox olub. Maqulu ləqəbli Elvin bugünkü günü biz için, sizler için, halk için, millet için, devlet için yani döyüşüb o da. Hansı ki o bugünlə gəlib bu vəziyyətdə, yani burada yani olmalı döyürük. Hansı ki ona da baxılsaydı, bugünlə o da ailəsinin uşağının yanında bayram günündə ailəsinin uşağından bir yerdə keçirdərdi. Bizler de gəlib ona xəstəxanada olmaz. Mən yenə də təkrar deyirəm, biz devlet başçımızdan xahiş edirik artıq dərəcədə. Bizə kömək olsun. Qazıyam, mən də Qarabağdayam. Grup vermeyebilir. Yok, 50 de vermeyebilir. Ondan sonra ne de vermeyebilir. Güya ki, kıtı olmayana verirler ki, mənə de verirler. İşleyirsiniz? İşlemirəm. Heç yerde iş yerim yok deyil. Elə bizi de alladılar. Bir gün sabah. Açığı bizi utanırıq. Eve de gitmek istemiyorum. Valla. Mən şəxsən bir evladım var. 5 yaşında kız evladım var. Mən onun üstüne gidip çıxa bilmirəm. Çünkü cibimin pulu olmayanda məndən nəsə istəyir. Mən alıb onun ehtiyacını ödeyə bilmədiyimə görə utanırıq. Dəfələrlə. Qəbulunda da olmuşuq. Ondan sonra başqa nə bilmiyor. Valla. Deyiləsi söz en qədərdir. Müharibə getməmişdən əvvəl işləyirdin? Hə, işləyirdim. 1000 manatdan maaş alırdım. Şofer işləmişəm. Müharibədən gedib gələndən bəri də, yəni gördüyünüz kimi belə. Həmin işinizi bərpa etmədiniz? Həmin işimiz yox. Devlet işi görür, deyilə bir xüsusi bir iş idi.